Videonu izleyen herkesten videonu beğenip kanala abone olmayı xahiş edirik. Rusya, Ukrayna'nın işgal altındaki Lugansk vilayetinden arazisine dahil olmak isteyen yaralı işgalcıları olan yük maşınlarını bırakmaktan imtina edip, tibbi yardım gösterilmediği için hərbçilerin bir kismi ölüb. Report haber verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının Facebook'daki xülasəsində bildirilib. Düşmən aprelin 17-də müvəqqəti işğal olunmuş Lugansk vilayetinden Belgorod vilayetinin Urazovo qəsəbəsi istiqamətində tibbi təxliyə həyata keçirməyə cəhd edib. Yaralı işğalçıların daşınmasına 14 yük maşını cəlb edilib. Ukraynanın dövlət sərhədini keçməyə cəhd edərkən Rusiya tərəfi hərbi karvanı buraxmayıb və geri qaytarıb. Məlumdur ki, bu zaman düşmənin hərbi qulluqçularının bir hissəsi lazımi tibbi yardım göstərilmədiyindən sağ qalmayıb. Baş qərargah qeyd edib ki, Rusiya ərazisinə daxil olmaq üçün uğursuz cəhddən sonra 50-dən çox ağır yaralı işğalçı Lugansk vilayətindəki Troitsk Mərkəzi Rayon Xəstəxanasının bazasında yerləşdirilən xəstəxanaya aparıb. Xəbər verdiyimiz kimi, NATO-nun mobil təlim qrupu Azərbaycana gəlib. Əməliyyat imkanları konsepsiyası çərçivəsində keçirilən tədbir müddətində HQ-nin aidiyyəti bölmələrində fəaliyyətlərin NATO standartlarına uyğun təşkil olunması, müdafiə və təhlükəsizlik tədbirlərinin təmin edilməsi, eləcə də digər mövzularda briefinglər təqdim edilib. Rusiya NATO-nun mobil təlim qrupunun Azərbaycana gəlişinə hansı reaksiyanı göstərə bilər? Sosial Tədqiqatlar Mərkəzinin mətbuat katibi siyasi şərhçi Əziz Əlibəyli Musavat.com'a bildirib ki, Rusiyanın müəyyən maraqları olsa da, Azərbaycan ilk növbədə öz təhlükəsizliyini təmin etməlidir. NATO'nun mobil təlim qrupuna fikir versək və bundan bir müddət öncə İsrail Xarici İşlər Naziri Eli Kahinin Azərbaycana səfərinə baxsaq, Azərbaycanın 3 qoşun növündə quru qoşunları, hava qoşunları və dəniz qoşunlarında modernizasiya həyata keçirilir. Birmənalı şəkildə NATO standartına inteqrasiya yolunu seçiblər. Mobil qruplar bütövlükdə hərbi hava qüvvələrinin modernləşməsi və mobilləşməsi istiqamətində iş görürlər. Bunlar həm də ona görə vacibdir ki, paralel şəkildə azad olunmuş ərazilərdə 3 yeni hava limanının tikintisi və ölkənin digər zonalarında aeroportların modernizasiyası da bununla üst-üstə düşən çox maraqlı bir yanaşmadır. Xüsusilə ABŞ-dan olan mütəxəssislərin köməyi ilə hərbi hava qüvvələrində mobil proqramlaşma koordinasiya məsələləri öz həllini tapır. Burada bir sual ortaya çıxır. Azərbaycan hansı təhlükələrə qarşı bu addımları atır? Bilinən odur ki, Rusiya istəsə də, istəməsə də Azərbaycan bu yolu tutub. İkincisi, Prezident İlham Əliyev vurğulayıb ki, günü-gündən beynəlxalq təhlükəsizlikdə çox çətin vəziyyət əmələ gəlir. O baxımdan da silahlanmalıyıq. Nəticə itibarilə biz NATO-ya inteqrasiya olunuruq. Burada vacib bir sual meydana çıxır. Görəsən, hərbi hava qüvvələrimizin tərkib hissəsində NATO ilə əməkdaşlıq edən bir ölkə kimi eskadriyamızın xidmətinə 16-lar veriləcəkmi? Siyasi şərhçi vurğulayıb. Müdafiə Nazirliyinin dünən yaydığı məlumatda bildirilirdi ki, Azərbaycan ordusunun bölmələrinin Laçın yolunun şimalındakı torpaq yolları nəzarətə götürməsindən sonra Ermənistandan Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah-sursat, mina, eləcə də digər hərbi təyinatlı vasitələrin daşınmasına və bu məqsədlə yeni keçid yollarının müəyyən edilməsinə cəhdlər göstərilir. Bu cəhdlərin qarşısının bir dəfəlik alınması üçün hansı addımların atılması mütləqdir? Sabiq Xarici İşlər Naziri politolog Tofiq Zülfüqarov bildirib ki, sülhməramlılar özlərinə məxsus olmayan bir fəaliyyətlə məşğuldurlar, sərhəd funksiyaları həyata keçirirlər. Politolog vurğulayıb ki, Azərbaycan bu funksiyaları tam şəkildə öz üzərinə götürməlidir, bu məsələnin bir yolu var, orada keçid məntəqəsi qurmaq. Keçiddən kənar cəhdlər olsa, təbii ki, sərhəd qanunlarına əsasən onun qarşısı alınmalıdır. Hesab edirəm ki, indi əlverişli vəziyyətdir. Çünki Ermənistan baş naziri Nikol Paşinyan hökumətin iclasında bəyan edib ki, Zəngəzur dəhlizində eksterritoriallıq olmayacaq. Paşinyan rəsmən bildirib ki, onlar öz öhdəliklərini həyata keçirmək niyyətində deyirlər. Bu baxımdan Azərbaycan 5 ili gözləmədən də Laçın yolu deyilən bölgədə sərhəd nəzarətini bərpa edə bilər. Bu mərhələdə aktual mövzu ondan ibarətdir ki, Qarabağda silahlı terrorçular var. Biz həmin terrorçulara ultimatum verməliyik ki, ya onlar çıxsınlar, ya da könüllü şəkildə tərk silah edilsinlər. Biz onlara müddət verməliyik, hansısa məntəqələr qurulmalıdır ki, gəlib orada silahlarını könüllü şəkildə təhvil versinlər. Bunu antiterror əməliyyatı, yaxud da hərbi birləşmələrin dağıdılması və adlandırmaq olar.
Orada da Azerbaycan qanunları işləməlidir, başqa cür ola bilməz. Bizim siyasətin məqsədi və mənası ondan ibarətdir ki, orada suverenlik bərpa olunsun. Suverenlik isə hüquqdan və öhdəliklərdən ibarətdir. Müasir dünya siyasətinin humanistləşməsi fonunda yumşaq güc-ün tətbiq imkanları xeyli artıb. Məhz bunun nəticəsidir ki, yumşaq güc artıq əksər dövlətlərin konseptual sənədlərində öz normativ, hüquqi təsbitini tapıb. Bu, ona dəlalət edir ki, sərt güc hərbi alətlər xarici siyasət məqsədlərini yalnız ekstremal və digər qeyri-hərbi vasitələrin təsir gücünün tükəndiyi hallarda təmin etmək iqtidarındadır. Bundan əlavə, hərbi gücün tətbiqi və ya istifadəsi təhlükəsi kimi xarakterizə edilən sərt güc yalnız qısa müddətdə tətbiq olunur ki, bu da əslində artıq dövlətlərarası əlaqə norması kimi qəbul edilmir. Uzun müddətli qarşılıqlı faydalı beynəlxalq tərəfdaşlıq üçün digər mexanizmlərə, o cümlədən ciddi nəticələr doğurmağa qadir xarici təsir resurslarını aktivləşdirməyə imkan verən yumşaq güc siyasətinə ehtiyac duyulur. Yumşaq güc alətlərindən səmərəli istifadə nəticəsində sərt güc alətlərindən istifadə etmədən beynəlxalq aləmdə hörmət və qarşılıqlı anlaşma əldə etmək mümkündür. Məqalədə tarixi və müqayisəli təhlil metodundan geniş istifadə edilib. Beynəlxalq münasibətlər nəzəriyyəsi və praktikasında güc hər zaman vacib kateqoriyalardan biri olub. Qədim zamanlardan tutmuş bugünədək güc kateqoriyası ətrafında tədqiqatlar davam etdirilir. Bunun əsas səbəbi gücün beynəlxalq aktorların təsir mexanizmləri arasında ən geniş və həlledici vasitə olmasıdır. Dövlətin mövcudluğu, milli maraqlarının qorunması, əhalisinin təhlükəsizliyi yalnız güc vasitəsilə təmin edilib. Məhz bu səbəbdən Morgenthau güc anlayışını siyasət elminin ən mürəkkəb və ziddiyyətli problemlərdən biri hesab edib. Uzun müddət güc kateqoriyası dövlətin hərbi resursları ilə assosiasiya edilib. Lakin soyuq müharibənin iflası, informasiya texnologiyalarının inkişafı dövlətin arsenalında qeyri-güc amillərinin rolunu artırdı. Elə bu səbəbdən müasir dünyada istifadə olunan xarici siyasət alətlərinin çeşidi xeyli genişlənib. Güc vasitəsilə təsir etmənin ənənəvi modelləri daha çevik strategiyalarla əvəz olunur, istənilən nəticə məcburiyyət yolu ilə deyil, əks tərəfin razılığı əsasında qəbul edilir. Yumşaq güc konsepsiyası son 2-10 illikdə beynəlxalq siyasi diskursda və beynəlxalq aləmdə güc və nüfuz uğrunda mübarizə praktikasında ən populyar nəzəriyyəyə çevrilib. Beynəlxalq münasibətlər sisteminə mümkün təsirlərinin spektri sərt güc və yumşaq güc arasında təsnif edilir. Sərt güc dedikdə xarici siyasət maraqlarını hərbi və iqtisadi güc hesabına təmin edilməsi başa düşülür. Yumşaq güc isə fərqli təsir formalarını və ideoloji, siyasi dəyərlərin təbliği informasiya ən effektiv şəkildə mediaya nəzarət, mədəni, təhsil, sənət, moda, idman və kimi sahələrə yayılan təsir və nüfuzu nəzərdə tutur. Yumşaq güc vasitələrinin əksəriyyətinin rolu və əhəmiyyəti elmə məlumdur.